məktəbdə oxuyanda arxa partada oturmaqdan ötəri dava salırdıq. Dava salırdıq. Halbuki müəllimə yaxın oturan, müəllimin sözünə qulaq asan uşaqlar vaxtında oxudular, sənət yəhəsi oldular. Sənət yəhəsi oldular. Məni kimi arxa partada oturub müəllimə qulaq asmayanlar indi məni kimi eşşək kimi işləyirlər. Bizdən ötəri öldürürlər də, bizdən ötəri özlərini öldürürmüşlər ki, oxu adam ol. Oxu sənət örgən, sənət örgən. Bu qulağımdan alırdım, o qulağımla buraxırdım. Ancaq gedirdim, səy-səy, sümsünürdüm. Axşama kimi avara-avara gəzirdim. Bilmirdim, insan gələcəyini fikirləşərik. İnsanda baş gərək ola, uzaq görənli yaxşı şeydir. Uzaq görən ola gərək insan. Adam elə bilir ki, həmişə belə uşaq qalacaq, ata-ana da qazanacaq, gətirəcək, bu da yiyəcək. Ay hay, indi canım çıxsın İsmail. Canım çıxsın. Özü yıxılan ağlamaz, özü yıxılan ağlamaz. Vaxtında, hər şey gərək vaxtında. Oturma, dur daşı, canım çıxsın. Ağlın başına gəlsin, gec də olsa. Oxuyan uşaqlar hamısı keyf edir.